Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu gün canlıda Qaraqab kətəsi bişirdim. Qısaca da olsa siz üçün videosunu paylaşıram. Bu videomon altından resepti də paylaşaram. Resept mənim reseptim deyil, Elmir ana reseptidir. Yalnız siz üçün paylaşaram ki, yəni nəsa başa düşməsaz reseptə baxarsınız. Videoda açıq-aydın görünür mən nəyirəm. İçliyin də burada e, reseptini paylaşaram. Yəni belə də videoda da çəkiblər. Beləncə də siz üçün paylaşıram. Baxman necə eləyirəm. Elə eləmək lazımdır ki, xəmir açılmasın. Yəni çox gözəl alındı bu səfədə kətələrimiz. Axırda hamısını görsədaram sizə. E, məndən xahiş ediblər ki, bu resepti rus dilində də deyim. İnşallah əgər xanım yazsa, rus dilində də resepti çalışaram, sizlər üçün paylaşım. E, kim istəsə, yəni onlar üçün paylaşaram da. Ha, içliyi burada eləyirəm, içliyin də reseptini paylaşaram. İnşallah bəyənarsınız, takip atarsınız, yorum yazarsınız. Sağ olun, öpürəm sizi.